olsun. Mən Mirzəli Məhəmmədin anası Mirzəliyeva Zümrüdə. Bir həftədir ki, həyəcan içində yaşayıram. Ölüm istəyirəm Allahdan. Bilirsiniz nəyə görə? Haqsızlığa görə. Haqq yoxdur. Azərbaycan deyilən məmləkətdə haqq yaşanmır. Bir həftə bundan, həftənin 6-cı günü səhər yuxudan polislərin küçədə səsinə ayılmışam. Yoldaşımı götürdülər, Bakıya apardılar. Gedib yoldaşım orada da balaca kürəkənim Elman Ağayevlə qarşılaşıb. Yaxşı, yoldaşımı aparıblar. Yoldaşım mən. Biz cavab deyik. Çünki oğlun valideynləri bizik. Biz cavab verməliyik oğlumuzdan ötürü. Əgər oğlumun səhvi varsa. Kürəkənim hara? Özü də ki, kürəkənim mənimlə bir yerli deyil. Mənim kürəkənim Laçın qaçqınıdır, köçkünüdür. Hə? Mən yoldaşımı həmin günü danışıqlıqlardan sonra, təzdiqlərdən sonra axırı nəhayət ki, axşam tərəfi saat 7-də buraxıblar. Ancaq həmin gündən bəri, bu gün 5 gündür ki, kürəkənim orada qalır. Sırağa günü kürəkənimin valideynləri onun arxasınca gedərkən onlara deyiblər ki, burada belə adam gətirilməyib. Gətirilmişdi, sədərəyə borcu olduğuna görə 1-2 saat danışdırılıb göndərilib. Təzədən yoldaşım bir də qayıdıb ora. Axırı nəhayət onlara təsdiq elətdirib ki, doğrudan da mənim kürəkənim oradadır. Nə isə. İndi kürəkənimi də buraxmırlar. 5 gündür kürəkənim oradadır. Qızım da 2 körpə uşaqla qalıb orada. Qızımı da qaynatası gil təzdiq eləyirlər ki, sən də boşanmalısan. Mən demirəm ki, boşanmasın. Onun oğlanların çıxartsınlar, buraxsınlar, mənim qızımı boşasınlar. Zərər yoxdur. Yoldaşıma da orada təhdid eləyiblər ki, sənin 2 dənə qızın boşanıb. Sənin bu qızı da boşatdıracaq kürəkənivə. Mənim yoldaşıma sonra orada təhdid eləyiblər ki, sənin evdə 2 dənə dul qızların var. Sənin qızları o qrajdanski. Qrajdanski nə deməkdir, mən bilmirəm, bağışlayın məni. Qrajdan paltar formada olanlar sənin qızları o yolda getdikləri yerdə götürəcəklər. Mənim bir qız nəvəm də var, mənimlə yaşayır. Deyib onları, onu da sən nəvi də oğurladacaq. Yaxşı, ay millət, ay Azərbaycan xalqı, ay yatmış xalq, bir oyan, bir ayağa qalx Azərbaycan. Azərbaycan deyilən məmləkətdə bizim yaşamağa haqqımız yoxdurmu? Hə? Mənim əgər oğlum olsaydı, onda mənim oğlumu tutub aparardılar. Elman Ağayev mənim oğlum deyil, mənim üçün o maraqlı deyil. O öz anasına maraqlıdır. Mənim oğlumdan ötürü onu nəyə görə tuturlar? Yaxşı, mənim qızlarım nəyə görə oğurlanır? Bəs bu Azərbaycanda deyirlər söz azadlığı var. Azərbaycanda hamı öz sözün açıq deyə bilər. Xeyr ay millət, Azərbaycanda bir prezident, bir də onun yanındakı vəzifədə oturanlar ancaq düz öz sözlərini deyə bilərlər. Bu millətin, bu ölmüş xalq heç bir söz deyə bilməyə o yandan bəri əsarət altında yaşayan xalq neçə illərdir deyirlər güvə 70 ildən sonra azadlığa qalxdı. Yalan söhbətdir. Yoxdur Azərbaycanda azadlıq deyilən bir söz. Yoxdur Azərbaycanda azad söz. Yoxdur. Əgər azad söz olsaydı, nə qədər jurnalistlər bugünkü gündə dustaxanalarda yatmazdı, zindanlarda yatmazdı. Mən sizdən xahiş eləyirəm. Ey mənim, əgər qeyrəti olan varsa bu xalqın içində, qalxın ayağa, mənim səsimə səs verin. Mən bugün bir bədbaxt ana. Öz oğlum mənim qəriblikdədir. Mən oğlumu istəyirəm oğlumu. Mən oğlumdan imtina eləyə bilmərəm. Çünki mən bugünkü gündə oğlumdan fəxr edirəm. Çünki mənim oğlum narkotik maddələr satmır. Mənim oğlum gedibsə kiminsə evində oğurluq eləmir. Mənim oğlum kiminsə qızına, anasına sataşmır. Nalayiq sözlər danışmır. Mən sizdən xahiş edirəm, mənim səsimə səs verin ki, bugünkü günü Elman oradan çıxsın. Çünki onun çıxsın və Elmana da səslənirəm, Elmanın valideynlərinə də səslənirəm. Elman çıx, əgər mənim sənə deyirlərsə ki, yoldaşı boşa, eybi yoxdur. Boşa ginan, zərər yoxdur. Onsuz da Azərbaycanda bu günləri boşanmağı məcburiyyət eləyən Azərbaycan hakimiyyətidir. Çünki Azərbaycanda nə qədər qadınlar dul qalarsa, Azərbaycanda nə qədər yetim uşaqlar çox olarsa, düzdür, maaş yox, aliment yox. Bunun da xeyri yenə də hökumətə dəyər. Çünki hökumət bilmir yetimlər harada dolanır. Çünki hökumət bilmir yetimlərin qarnı doyur.
Mənim sözüm bu qədər. Allah qardaşımı deyir, balamı da. Bilmirəm mən. Mən bir dənə onu deyirəm ki, mənim səsimə səs ver.